Qobu Park 3 yaşayış kompleksi artıq məcburi köçkünlərin istifadəsinə verilib və bugün 450 ailə yeni mənzillərinə köçüb. Proses qarşıdakı günlərdə də davam edəcək. Yeni mənzillərə yeni arzularla gedirlər. Genişliyin, rahatlığın arzusunda olan məcburi köçkün ailələri yataqxanalardakı evləri ilə vidalaşırlar. Bir otaqlı evdə məskunlaşmışıq, ağır şəraitdədir, qəzalı şəraitdədir. 2 uşağım var, 4 nəfərik. Bir də anamdır. Bir otaqda şəraitdə yaşamaq olmadığına görə bəzən görürsünüz ki, indi qohum evində qalıram. Hər kəs yol üstündədir. İstiqamət Qobu Park 3 yaşayış kompleksinədir. Qobu Park 3 yaşayış kompleksində 10 mərtəbəli 13 bina yerləşir və bu binalara 1336 məcburi köçkün ailəsinin yerləşdirməsi nəzərə tutulub, artıq 450 ailə öz yeni evlərinə köçməyə başlayıblar. Qobu Park 3 yaşayış kompleksində hər kəs sevinclidir. Əşyaları da yığırıq evlərimizə, daşıyırıq, maşınlar verdilər, özləri təmin elədi bizi, hər bir şeyin, hər kəsə qismət olsun. Zəngilan rayonundan məcburi köçkün olan Samirə Muxtarova deyir, düz 28 il bir otaqlı evdə 6 nəfər yaşamışıq. Bugün isə 4 otaqlı evimiz var. Hələ köç davam edir, yəni hələ tam yer beyri olmamışıq. Biz çox sevinirik, yəni bizim üçün çox gözəldir, əl çatandı. Mətbəx mebeli ilə təmin eləyiblər, soyducu ilə təmin eləyiblər, sağ olsunlar. Bu il 7000-dən çox məcburi köçkün ailəsinin mənzil məişət şəraitinin yaxşılaşdırılması nəzərdə tutulub. Ramana qəsəbəsində, Xocasən qəsəbəsində, Məştağa Pişağa yolunun üzərində rayonlardan Samuqda və eyni zamanda Abşeron rayonunda iki böyük məcburi köçkünlər üçün yaşayış kompleksi tikilir ki, hansı ki həm Abşeronda, həm də Sumqayıt ərazisində xüsusilə ağır vəziyyətdə yaşayan məcburi köçkünlərin köçürülməsi həyata keçiriləcək bu il ərzində. Regionlarda da məcburi köçkünlər üçün yaşayış komplekslərinin tikintisi nəzərdə tutulub. Samuqda 200-ə yaxın məcburi köçkün ailəsi üçün yeni bina tikilir və həmin mənzillərin bu il ərzində sahiblərinə verilməsi planlaşdırılır. Zümrüd İbrahimova, Vüqar Məmmədov, ATV Xəbər.